Britanya'nın Leicester şehrinde 2 yaşlı kız uşağı Isla, Glatrick, Skriton, Benjamin Button xəstəliyi nəticəsində yaşlı bir qadına çevrilib. Big Az'ın Lenta.ru-ya istinadən verdiyi xəbərə görə bu barədə Dalih Mal yazır. 2017-ci ildə dünyaya gələn İsla anadan gəlmə sümük deformasiyasından əziyyət çəkir. Mutasiya nəticəsində onun hüceyrələri tez qocalır və uşaq yaşından çox böyük görsənir. Valideynləri buna yumor hissi ilə yanaşmağa çalışaraq qızını balaca nənə adlandırırlar. 2 yaşında uşağın çəkisi cəmi 6 kiloqramdır. Bu isə normadan az qala 2 dəfə aşağıdır. Nəfəs yollarının incəliyi qızın nəfəs almasını çətinləşdirir. Bundan əlavə onda ürək qüsuru da aşkarlanıb. Uşaq danışa bilmir və işarələrlə ünsiyyət qurmağa məcburdur. Həkimlər İsladakı mutasiya ilə daha öncə qarşılaşmadıqlarını bildirir. Baş qəhrəmanı 80 yaşında doğulan Benjamin Button'un sirli hekayəsi filminə uyğun olaraq İslanın xəstəliyinə Benjamin Button xəstəliyi adı verilib.